salon videolamasi Clash of Clans'da belediye meyti oldu ve 40 level'im. Artık bundan sonra belediye 9 olabilir. Çok ciddi dedim çünkü her şeyi max eleyeceğim sonra. Köyüm böyle oldu. İnternetten bakmışım buna. Bəzən ucuzlar, bəzən ucuz olurlar. Baxın, amma pul qazanırlar. Klanımı da dəvət edirəmsi, Gladiator. Yaxşı klandır. Bir səviyyə olsa da, baxın, 138 level var. Kupon, ligim də gümüşdür, 1. İstirəm onu. Bir dəqiqə. Altın eləyim. Baxın, bunlar da altın deposu 9 idi, 10 elədim. Havanı aldım, sonra nə aldım? Baxay, bunlardan aldım, sonra iskelet tuzağı aldım. İskelet tuzağı da yaxşıdır. Kara hava. Kara o deməkdir, yəni yerdə olanlar, havası havada uçanlar ancaq müdafiə eləyəcək. Belə. Köyüm belədir. İstəyirsiniz o birilərinə də baxın. Etkin olaraq ayrılar. Baxın, bu belədir. Buna da deyəsən internetdə baxmışam. Hə, internetdə baxmışam buna da. Savaş üçün hələ düzənləməmişəm. Çünki savaşda da deyiləm. Savaş üçün düzənləməmişəm. İndi isə 40 level nəzə keçdim göstərdim. Belədiyəmi yüksəltdim. Onu yüksəltdiyim zamanda oksikləmi də yüksəltdim. Sonra burada başarı tamamlandı. Belədiyə 8 səviyyə yüksəldi. Bu da tamamlandı. Altın deposun. Çoxlu şeylər tamamlayırsan ulduz gəlir. Səviyyə yerinə. Baxın. Profil də belədir. Asmışam bəzi şeyləri. Bağışlanan bir filo 35 kazanın. Alınan bir filo 40. Kazanına sardırlar 49. Savunmalar 7. Savunmam azdır. Belediye 9'da. Oktu kraliçe XY süper bir şeydir. Mende olmayacak bir şey. Oktu kraliçe yenileceğim bana. Çünkü onlardan hiç yoktu. Almadıklarım ise burada var. Baxın, bunlar pul çatmır. Çünkü herki dünən yükseltdim belediyemi. Bunu da alabilirim.